Teatr mikrofon qarşısında. Sizi xalq yazıçısı İlyas Əfəndiyevin, Məşədi Əzizbəyov adına Azərbaycan Dövlət Dram Teatrında səhnəyə qoyulmuş Xurşud Banu Natavan pyesinin tamaşasını dinləməyə dəvət edirik. İbrahim xan Cavanşirin nəvəsi gənc şairə Xurşud Banu Natəvan 1845-ci ildə atası Mehdiqulu xanın vəfatından sonra Qarabağ xanlığının yeganə varisi oldu. Dünyada xoşbaxtlıq deyilən bir həqiqət varsa, o yalnız insanın öz vətəninə, öz mənliyinə, öz ləyaqətinə sahib olmasındadır. Onun azadlığındadır. Mən azadlığın qüdrətinə inanıram. İnsanların gözəl hisslərinin, gözəl fikirlərinin pərvazı üçün, insan ləyaqətinin yüksəlişi üçün həqiqi vicdan azadlığı lazımdır. Yaşasın xan bizim! Cəmaat, məlumunuzdur ki, İsa bulağı suyunun bütün dünyada misli bərabəri yoxdur. Bunu bizim dədə-babalarımız deyiblər. 4 il bundan əvvəl şəhərimizə varid olmuş Firəng alimi də bunu təsdiq etdi. O da məlumunuzdur ki, ilin 7-8 ayı yollar buz bağladığından şəhər əhli o sudan istifadə edə bilmirdi. Odur ki, Xurşud Banu bəyim istədi ki, siz ilin bütün fəsillərində o gözəl neymətlə feyziyab olasınız. O qalın meşələrin, qayaların arasından İsa bulağının suyunu çəkib qalaya çıxaran bu cavan iyidlərə öz minnətdarlığımı bildirirəm. Sağ olsun. Banu bəy, eşq olsun. Xalqımız sənin bu nəcib işini heç vaxt yaddan çıxarmayacaq. O kiçik bulaq gecə gündüz sizin şəhərinizə nəğmələr oxuyacaq. Qızların səhəng götürüb xan qızı bulağına sevinclə yürüdüklərini görəndə adamın ürəyi pərvazlanır. Banu bəy, Dərviş Təbrizi bu şeiri verib xahiş etdi ki, sizin çəkdirdiyiniz bulağın daşına həkk olunsun. Mirzə Nəvvab, buyurun oxuyun. Yuburidə səri bazara çünki düşdü yolum, göründü çeşmimə bir çeşmə abi kövsərdir. Əbəs yerə bu təvanəyə natəvan dedilər, onun zəkası gücü, şeiri dildə əzbərdir. Təəccüb eyləmə dərviş, cəlalına sən onun, deyirlər xan qızıdır, xurşidi, münəvvərdi. Afərin, əhsən. Siz Dərviş Təbrizinin arzusunu yerinə yetirərik. Bulağın açılışı münasibəti ilə sabah bütün qala əhli mənim qonağımdır. Bu axşamsa qoy hamı şadlıq etsin. Banu bəy, qubernatorun sizə məktubu var. Buyurun. Necə? Mənim kəndlərimi əlimdən almaq? Mən buna heç bir vaxt razı ola bilmərəm, eşidirsinizmi Mirzə, heç bir vaxt. Mirzə, mən yola düşməliyəm. Harya, Banu bəyim? Tiflisə, Qafqaz canişininin hüzuruna.
Canişin cenabları indi buyurup sizi dinleyecekler Banu Beyim. Teşekkür ederim Kniyaz. Kulluğunuzda hemşe hazırım Banu Beyim. Bu benim için büyük iltifattır Kniyaz. Ben sizin hakkınızda lap efsaneye benzer söhbetler işitmişim. Siz benim hakkımda zehirli sözler de işitebilirdiniz Kniyaz. Oo, olabilmez. Bütün Azerbaycan sizinle fəxr etməlidir. Bu sözləri sizdən eşitmək mənim üçün çox xoşdur, Knyaz. Bağışlayın. Mademoiselle, sizi gördüyümə çox şadım. Buyurun, əyləşin. Təşəkkür. Sizin nəslinizə dərin hörmət olduğuma əmin ola bilərsiniz. Qaladakı iki nomiklərdən razısınız? Onlar sizə lazım qədər hörmət göstərir mi? Onlarla belə yaxın münasibətim olmasa da, güman edirəm ki, mənə hörmət eləməyə bilməzlər, Knyaz həzrətləri. Əlbəttə, general Mehdiqulu xanın qızına, İbrahim xanın nəvəsinə hörmət hər kəsin borcudur. Eşitdiyimə görə siz gözəl şairəsiz. Sizin barınızda mənə kapitan Mirzə Fətəli Axundov danışmışdı. Mən sizin xalqın qəhrəmanlığına heyranam. Elə bil Allah özü də bu qəhrəmanlığı Qarabağın atları ilə mükafatlandırmışdı. Ancaq təəssüf ki, belə cəsur xalqın yarısı sizdən ayrı düşdü. Bu bizim faciəmizdir, Knyaz həzrətləri. Lakin biz Cənubi Azərbaycanlılardan ayrı düşsək də bir xalqıq. Bizim dilimiz, ədəbiyyatımız, arzu diləklərimiz birdir. Biz bir-birimizə qovuşacağımız günün şəfəqlərini görürük. Tarixin hadisələri bəzən elə inkişaf eləyir ki, ən ağıllı hökmdar belə zor işlətməyə məcbur olur. Madmazel, sizin Tiflisə təşrif buyurmağınızın səbəbi mənə məlumdur. Mən çalışacağım, atanızdan qalan mülkün bir hissəsi sizə qaytarılsın. Mən bütün mülklərimin mənə qaytarılmasını tələb eləyirəm. Mən varisi yekdəyəm. Siz tək qızsınız, o qədər mülk sizin nəyinizə lazım? Mən tək deyiləm, Knyaz həzrətləri. Mənim xalqım vardır. Mənim içində yaşadığım Şuşa şəhərinin əhalisinin uşaqları elmsiz, kitabsız, məktəbsiz böyüyür. Mən onlara heç bir kömək eləyə bilmirəm. Başa düşürəm, Banu bəyim. Lakin vicdanım elə tələb edir ki, sizə açıq deyim. İmperator dövlətinin indiki halında sizin arzunuzu yerinə yetirmək mümkün deyildir. Bəs onda bizə verilən azadlıq nədən ibarətdir, Knyaz həzrətləri? Azadlıq xalqın kəmala çatmasındadır. Belə olmasa, ən demokratik cümhuriyyət belə zor işlətməyə məcbur olacaq. Əks təqdirdə ikiyüzlülər, rüşvətxorlar əmələ gələcək. Ona görə ağıllı diktator hər bir cümhuriyyətdən xeyirlidir. Mən bu əqidədəyəm ki, insanların xoşbaxtlığı üçün həqiqi azadlıq lazımdır. Banu bəyim, arzu edirəm ki, Knyaginə təşkil etdiyi bu gecəki balda vaxtınızı xoş keçirəsiniz. Zənnimcə, Knyaz sizi darıxmağa qoymayacaq. Buyurun. Siz özünüz də, şeirləriniz kimi zərifsiz, Banu bəyim. Məhər siz mənim şeirlərimi oxumusunuz. Yoxdur bir kimsə məyər, dərdimi bilsin yarə. Kimən öz qanım ilə dərdimə dərman etdim. Sizin onları oxumuş olduğunuzu bilmək mənim üçün çox xoşdur, Knyaz. Mən onları oxuduqca sizi elə bu cürdə təsəvvür edirdim, Banu bəyim. Diqqətinizə qarşı təşəkkür edirəm. Siz hər cürə təşəkkürdən yüksəkdəsiz. Yox, yox. Başı belalar çəkmiş yetim bir qız üçün sizin sözləriniz bir təsəllidir, Knyaz. Banu bəyim,
sizin ən kiçik əmriniz belə mənim üçün səadət olardı. Doğrudan mı sabah gedirsiniz? Bəli. Bu ayrılıq mənim üçün ağır olacaq. Xuda hafiz. Gəlin Şuşaya, knyaz. Nədəndir səndə əylənməz gülü dövran? Xuda hafiz. Mənə həm gəldi getmək növbəti, yara xuda hafiz. Ağıllı qızdı. Knyaz, siz nə vaxtacan subay gezəcəksiniz, ha? Görünür tali, özü məni indiyə qədər qəsdən dayandırırmış knyaz həzrətləri. Eləmi? Xurşud Banu Şahana xanımdır. Madam tali sizi indiyə qədər subay gezməyə məcbur etmişdi, öz baxtınızı sınaya bilər. Əla həzrət. Zənnimcə bu izdivac Əla həzrət imperatorunuzun xoş təsir bağışlar. Sizin İbrahim xanın nəvəsi ilə izdivacınız Azərbaycanların qəlbində mənəvi cəhətdən müsbət təsir göstərə bilər. İmperator hakimiyyətinə qarşı hüsn-ü rəqbəti artırar. Siz bir növ onları bizə qohum edərsiniz. Sizi başa düşürəm, Əla həzrət. Lakin mən namuslu adamam. Yalnız siyasətə görə evlənmək... Lakin etiraf eləyin ki, bu gözəl xan qızı sizi məftun etmişdi. Onun sizə saldığı ani baxışdan mən hiss elədim ki, bu məhəbbət qarşılıqlı ola bilər. Axı, mən belə incə duyğuların köhnə xırdarıyam. Əlahəzrət, o məni Şuşa qalasına dəvət elədi. Oho, gedin, gedin, knyaz, gedin. Doğrusu, Əlahəzrət, nə sözümdə bir cəsarətsizlik hiss eləyirəm. Cəsarətsizlik? Bəli. İnanmıram, siz ki, kübar salonların pələngüsüz. Təkrar edirəm, o izdivac Əlahəzrət imperatorun özünə xoş təsir bağışlar. Oh, salam olsun, böyük şair Zahir bəy fədaya. Aa, salam, salam Mirzə nəvvab. Mirzə, yenə bəndə həqirə sataşırsınız. Ah, Zahir bəy, Zahir bəy, biz nəkarıyıq ki, qubernatorun istəyli dostuna sataşaq. Ay, Mirzə nəvvab, Mirzə nəvvab. Hara gedirsən, şair? Bugün məclis ünsün məşqələsi olacaq. Olmayacaq. Banu bəyimin bu gün Tifrizdən qonağa gəldiyi üçün məclis önüsü məşğələsi viqu bulmayacaq. Kimdir qonağı? Ooo, Tifriz canişinin yavəri, gözəl göyçək Dağıstanlı knyaz Xasay. Keçən dəfə o bura gələndə mən sizə dedim ki, Banu bəyimlə onun arasında neysə var. İnanmadınız. İndi nə olub ki? Heç nə, Xurşud Banu ona ərə gedir. Zahir bəy, ərə getmək nə vaxtdan qəbahət olub? Bu cürədə getmək biyabırçılıqdır, Mirzə nəvva, biyabırçılıq. Məyər bu boyda Qarabağda bir kişi bulunmadı ki, İbrahim xanın nəvəsi Dağıstandan gəlmiş bir ləzgiyə ərə gedir? 25 il öz azadlığı uğrunda vuruşmuş Dağıstan xalqı ən böyük hörmətə layiqdir. Nə olar ləzgiyə gedəndə? Necə nə olar? Necə nə olar? Bu bizim qürur milliyyətimizi təhqir etməkdir. Axı, Banu bəyim adı qadın deyil. Ay Zahir bəy, doğrusu mən indiyə kimi sizin hansı millətdən olduğunuzu hələ də bilmirəm. Ancaq Banu bəyim ləzgiyə ərə getməklə heç bir günah iş görmür. Mirzə nəvvab, Mirzə nəvvab. Yaxşı, Mirzə nəvvab. Səni kimdir sevən bica qərənfil? Sənə mən aşiqi şeyda qərənfil.
Səni güllər ara aşüftə gördüm. Yəqin bildim tutub sevda qərənfil. Belə təcmürdə hallə durubsan, düşər güllər ara qovğa qərənfil. Driğa kim vəfasızdır bu gülşən, gedər bu təlaəti ziba qərənfil. Üzündən pərdeyi nazım kənar et, unutma aşiqi haşa qərənfil. Salam əmi qızı. Salam əmi oğlu. Eşittim ki, bizi Şeyx Şamil ilə qohum eləmək istəyirsən. Bu istehzanla nə demək istəyirsən, əmi oğlu? Sənin bu qəribə hərəkətin mənə ağla sığmaz bir iş kimi görünür. Nə üçün? Çünki sən cavan bir qız öz başınalıq eləyirsən. Dağıstandan gəlmiş bir ləzgiyi ələ getməklə bizi biabır eləyirsən. Sizi biabır eləyirəm? Bütün ruhaniləri bizim əleyhimizə qaldırırsan. Əmi oğlu, sən aylarla Peterburqun əyan məclislərində xaçpərəst ağalarla, xanımlarla yiyib içib keyf çəkəndə heç bizim dinimiz, ruhanilərimiz haqqında düşünmürdün. Mən kişiyəm. Peterburq isə min verslərlə uzaqdadır. Mənim orada nə elədiyimi Qazi Ağa Məcid Ağa görmürdü. Amma indi bütün müəminlər, əyyanlar sənin tutduğun əməldən danışır. Qazi Ağa Məcid Ağanın da gizlindən şərab içib gündə bir arvad siğə elədiyini heç kəs görmür. Sən xan qızısan Banu, belə danışıqlar sənə yaramaz. İki yüzlü nəhnəcə. Bəsdir. Banu. Əmi oğlu, Knyaz Xasay barədə danışmağa hacət yoxdur. Mən vəkalət vermişəm ki, bizim kəbinimizi kəssinlər. Qorx ki, səni küçədə daşqalaq eləməsinlər. Nə eləmək olar? Məhzətini daşqalaq eləyən möminlər məni də daşqalaq eləyə bilərlər. Yaxşı, yaxşı əmi qızı. Görərik sənin bağılsız hərəkətinin aqibətini. Bəzən öz sevgim özümü qorxudur. Deyirəm, bəlkə mən knyazı sevməklə Allah dərgahında günah edirəm. Bəlkə bu barədə məni təqsirləndirənlər haqlıdır. Elə bil ki, hər dəfə mən bu barədə düşünəndə sənin səsini eşidirəm, ilahi. Mən aciz kənizinin qəlbinə hakim olan bu məhəbbəti müqəddəs bir duyğu kimi mənə sən təlqin etmisən, ilahi. Axı sənə yandı ki, bu yaşıma qədər mən heç bir günah eləməmişəm. Mən həmiş ürəyimin ən gizli sirlərini sənə açmışam, ilahi. Banu! Xasay! Banu! Xasay! Xasay! Əgər sən də özünü günahkar sayırsansa, bəs günahsız kimdir bu dünyada? Xasay! Mən vətənimin keçirdiyi ağır günlər haqqında düşünürkən, həmiş özümdə bir gücsüzlük hiss eləyib, bir olan Allahdan nicat ummuşam. Elə bil ki, o da mənim bu faciəli xalqıma cəsarətlə xidmət eləməyim üçün səni göndərmişdir. Sən güclüsən, cəsarətlisən. Sənin məhəbbətin mənim köməyim, dayağım olacaq. Bax, birinci dəfə səni görəndə, səni istədiyimi hiss eləyəndə, elə bil ki, birdən-bir özümdə səbəbini dərk eləmədiyim fövqəladə bir cəsarət, bir xoşbaxtlıq duydum. Mənə elə gəldi ki, vətənim üçün dağı dağ üstünə qoya bilərəm. Banu, sənin qara cəmaat haqqında belə ürək ağısı ilə danışmağın... Yox, yox, Asay, qara cəmaat demə. Mənim o ifadədən acığım gəlir.
Uşaqlıqda qoca müəllimim, həmişə Azərbaycanın azadlığı uğrunda vuruşmuş oğulların qəhrəmanlıqları haqqında mənə heyrətli əhvalatları nağıl eləyərdi. Mən belə igidlərə sonralar da rast gəldim. Onların məhkum taleyi ürəyim ağrıdırdı. Axı dünyaya Nizami Gəncəvi kimi, Füzuli kimi dahilər vermiş Azərbaycanın bugün dünya mədəniyyətindən bu qədər geri qalması izzəti nəfsimi yaralayır. Mən onu da hiss edirdim ki, bu geriliyin səbəbi heç də mənim xalqımın istedadsızlığı, acizliyi olmamışdı. Banu, sən danışdıqca mənə elə gəlir ki, təzə bir aləmə qədəm qoyuram. Sanki mən o yalçın qayalar üstündə dayanıb qara yapınçılı Dağıstan igidlərini görürəm. Düşünürəm ki, bizim xalqların taleyi nə qədər bir-birinə bənziyir. Xəsay, sənin gəlişin məni xoşbaxt edib, cəsarətimi artırıb. Sənin nəcib duyğuların ən böyük fədakarlığa layiqdir. Öz vətənin haqqında belə ürək yağısı ilə danışmağın məni heyran edir. Doğrusu bura gələnəcəm, səni bu qədər istədiyimi heç bilmirdim. Amma indi bütün varlığımla, bütün qəlbimlə səninlə, Banu. Sən bu uca qalada parlayan bəxt ulduzumsan, Banu. Həsay, vətənsiz, xalqsız bir şair kimə lazımdır, kimə? Mənim canım xalqımdadır, Həsay. Mən ondan ayırsalar, ölərəm. Xoşdu mənə ətri həm səfası gülün, cəfası çoxdur, nə hasil ki yox vəfası gülün. Cəfayı xar görüb köçdü bağdan bülbül, görən kim oldu bu gülşəndə aşinası gülün. Xəzanə meyl elədi, almadı vəfa nəzərə, yetişdi bülbülə çox-çox qəmi cəfası gülüm. Banu bəy, bir oğlan təkidlə sizi görmək istəyir. Nə karədi? Soruşdum demədi. De gəlsin. Baş üstə. Kimsiz ay oğlan? Nə istəyirsiz? Cənubi Azərbaycandanam xan həzrətləri. İran ərbabının əlindən qaçıb sizə pənah gətirmişəm. İranda neyniyirdilər ki sizə? Bizə zülm eləyirlər xan həzrətləri. Bizi çarmıxa çəkirlər. Bu bizə məlumdur. Ancaq siz açıq da gələ bilərdiniz. Niyə qaçırdınız? Səndən gizlinin yoxdur xan həzrətləri. Biz bir dəstə cavan qərarı almışdıq ki, şahın zülmündən vətənimizin xilası uğrunda fədai olaq. Biz kənd bə kənd, şəhər bə şəhər gəzib bacı qardaşlarımızı öz mətləbimizdən halı eləyirdik. Onlar da bizlə həm fikir olduqlarını ürək yanğısıyla bəyan edirdilər. Ancaq bir kənd xuda bizim fəaliyyətimizi bilib ərbabə gizlin xəbər yedirdi. Özü də öz Azərbaycanlımız idi. Öz Azərbaycanlımız? Yazıq millət. Bəli, xan həzrətləri. Öz içimizdəki satqınlar olmasaydı, şah bizi əsir yesir eləyə bilməzdi. Yaxşı. İndi bizdən iltimasınız nədir? İltimasım budur ki, xan həzrətləri, mənə sığınacaq verəsiz. Həm yerlilərim məsləhət gördülər ki, sizə iltica eləyim. Kimdir burada sizin həm yerliləriniz? Biri sizin baş mehtəriniz Murad Aldı. Biz ondan xala nəvəsiyik. İsminiz nədir? Seyid Hüseyndir, xan həzrətləri. Burada nə iş görə bilərsiz? Hər nə əmr eləsəniz. Deyirlər siz təzə məktəblər açdırırsınız.
Mən müəllimlik də eləyə bilərəm. Fars dilində? Təhsilim Fars dilində olub, xan həzrətləri. Məlumunuzdur ki, İran məmləkətində bizim öz ana dilimizdə təhsil almağa ixtiyarımız yoxdur. Ancaq mən türkçəni Fars ərəb dillərindən pis bilmirəm. Şeiri sənətdən də başım çıxır. Yaxşı, bəs indi harda sakin olmuşsuz? Muradalının kiçik daxmasında daldalandım, xan həzrətləri. Mirzə Ruhulluya de ki, mənim adımdan qala rəisindən ricə eləsin. Bu oğlanın Şuşa şəhərində sakin olmasına izin versin. Sonra mənim mülkümdən bu oğlan üçün bir otaq ayırıb içini xalı qəbə ilə döşəsinlər. Cənab Seyid Hüseyin. Bəli. Mən sizə etibar eləyib şəhərdə açdığımız təzə məktəbə müəllim təyin eləyirəm. Nə barədə təlim keçəcəyinizi müdirlə həll eləyərsiniz. Mən sizin etibarınızı doğrulacağım, Banu bəyim. Mürəxxəssiz. Bəyim. Buyurun, Banu bəyim. Sən mənim qərənfillərimə su vermisənmi? Bəli, Banu bəyim. Mən hər gün səhər onların dibinə su dökürəm. Bəyim, tapşır Mildüzünə çəkmək istədiyimiz arxın mühəndisi Əbdürrəhim Talıbzadəni nahardan sonra mənim yanıma çağırsınlar. Baş üstə. Hə, bəyim, knyaz Turşusu səyahətindən hələ qayıtmayıb. Xeyr. Knyaz darıxır. Xasay nəyinsə fikrini çəkir. Yox, yox. Doğrudanmı həqiqi məhəbbətin ömrü bu qədər qısa olarmış? Yox, ola bilməz. Ola bilməz. Görünür darıxmamaq üçün təkcə istəmək azdır, az. Bəyim, mənim həm yerlilərim knyazın yanında məni xar elədilər. Heç bir əyan toyumuza gəlmədi. Heç bir kəs bizi təbrik etmədi. Heç bir bəy knyazla kəlmə kəsib danışmır. Kim onu görür, sözünü yana çevirir. Banu bəyim, tək sizin də, knyazın da canı sağ olsun. Heç vecinizə də olmuyor. Knyaz qəribdir. Məndən ötürü elini obasını atıb bura gəlib. Amma mənim əmim oğlu Hidayət xan da ona düşmən kəsilib. Qap qala İran! Qap! Xasay. Qap qala İran! Qap! Qap qala İran! Nə olub, Xasay? Nə olub sənə? Sənin şair həmkarların məni qapqalayan ləzgi adlandırıb lağa qoyurlar. Həsay! Qapqalayan? Yox, artıq dözə bilmirəm. Gedək buradan, Banu. Gedək, uzaqlaşaq. Knyaz. Gedək. Yox, Həsay, yox. Yox? Yox. Bəs sən üzün. Nə qədər zəhmət xərç çəkdin. Dağın başına şirin su çəkdirdin. Nə oldu? Hanı onların sənə olan hörməti? Hanı? Mən o suyu onlar üçün çəkdirməmişəm. Mən o suyu qışın çoğununda 7-8 vers piyada gedib meşənin qalınlığından şirin su gətirən zəhmətkeş cəmaat üçün çəkdirmişəm. Xasay, axı nə üçün sən də mənim üstümdə belə təhqirlərə məruz qalasan? Onlar mənə ağzımı həcv yazdılar. Mənim haqqımda ağzımı şayələr uydurdular. Güya mən sənin qadının ola ola mühəndis Əbdürrəhim Talıbzadəyə eşq getirmişəm. Güya mən arxın keçəcəyi yerləri nəzərdən keçirmək üçün Mildüzünə gedəndə həmin mühəndislə bir çadırda qalmışam. Banu, sakit ol. Mənim bu söhbətlərdən xəbərim var idi. Sənə deyib qanını qanaltmaq istəmirdim. Əgər bu məktub yazanları, bütün bu şayə yayanları tapsaydım, onların cəzasını verərdim, Banu. Mən başa düşürəm ki, bu şiirləri qoşanlar bizim həqiqi şairlərimiz deyil. Mən atdıqları böhtanlar bəs deyil, indi də sənin üstünə düşüblər, Xasay. Banu, mən yalnız
sənin məhəbbətinlə yaşayıram. Könlüm əsiri türrey ənvər fəşan idi. Zülmət içində nur-i həqiqət nişan idir. Bu rütbə ilə məhrəmi sirri nihanıdır. Xoş o zaman ki, yar mənə mehriban idi. Dəmlər o dəmlər idi, zaman o zaman idi. Aşıqlər içrə seçdi yari tək məni. Almışdı gül kənarına həm xarı tək məni. Mən qucaqlardım yari, yar tək məni. Dəmlər o dəmlər idi, zaman o zaman idi. Bir bikəs zaram, vətənimdə vətənim yox. Bir bülbül bibalı pərəm, bir çəmənim yox. Bir yanda vətən təhlükəsi canımı almış, bir fəhm edənim, anlayanım, dərk edənim yox. Ərbab-ı kəmalat, hamı getdi, məmayi. Qaldım bu bəlayı dəştidə, imdad edənim yox. Bəh, bəh, abidar mənzumədir. Ağalar, siz bir kəlama baxın. Bir bikəsi zaram vətənimdə, vətənim yox. Bir bülbülü bibalı pərəm, bir çəmənim yox. Gözəl deyib şair, əhsən, əhsən. Xeyr, xeyr, xeyr. Şairin nidasında həddindən artıq ümitsizlik və acizlik var. Bu əhval ruhiyyə bizim xalqımıza xas deyil. Banu bəyim, icazənizlə cənab şairə bir sual vermək olar. Ağalar, cənab Seyid Hüseyin sənət şeir aləmindən baxəbər, açıq fikirli bir ziyalıdır. Mən istərdim ki, bizim ədəbi məclislərimizdə o da iştirak eləsin. Çox gözəl, buyursun. Buyurun, cənab Seyid Hüseyin. Cənab Mamayi. Bəli. Siz bu şeirlərinizlə nə demək istəmişsiniz? Məyər sizə aydın olmurmu ki, mən cənub qardaşlarımızın dərdini tərənnüm edirəm? Fəqət millətə vuruş lazım dağlar. İnilti yox. Bizim əfkar amalımız məhəbbət və şəfqət olmalıdır, cənab Seyid Hüseyin. Bilmək istərdik ki, siz nə cür vuruş nəzərdə tutursunuz? Mən xalqı həqiqi azadlığa, birliyə qovuşduracaq mübarizədən danışıram. Həqiqi azadlıq bir qədər mücərrəd məfhumdur. Bəlkə lütfən fikrinizi izah eləyəsiniz. Cənab Zahir bəy, siz neçə il qubernatorun yanında dilmanc işləmişsiniz. Yəni, doğrudan mı həqiqi azadlığın nə demək olduğunu anlamırsınız? Bu olmadı. Olmadı, cənab Nəvvab. Anlamırsınız, bir qədər qeyri-məqbul kəlamdır. Siz bilirsiniz ki, mən izzət-i nəfsimi sevən adamam. Ah, əlbəttə, bağışlayın. Buyurun, bağışlayın. Buyurun. Cənab Mamayi öz şeirində Cənubi Azərbaycanlıların öz vətənində vətənsiz olduğunu söyləyir. Amma neynəmək lazım olduğunu göstərir. Əf buyurun, sizcə neynəmək lazımdır? Abəy, bax, indi yenə də deyəcəm sizin acığınıza gələcək. Yəni, siz doğrudan mı bilmirsiniz neynəmək lazımdır? Nə üçün məhz Seyiddən eşitmək istəyirsiniz? Bu olmadı. Ağalar, bu olmadı. Banu bəyim, bu olmadı. Zahir bəy. Cənab Zahir bəy, ilanı bir dəfəlik məhv etmək üçün dərhal başını əzmək lazımdır. Siz bayaq bir gözəli vəsf elədiyiniz qəzəlinizi söylədiniz. Ağalar, qul halına salınmış bir gözəlin nəyini vəsf eləyirsiniz? Siz əvvəlcə o gözəli azad eləyin, sonra üstünə şeir yazın. Əhsən. Ağalar, əl çəkin bu ərəb-fars sözləri ilə dolu olmuş qəzəlçilikdən, məthiyyəçilikdən. Ağalar, ağalar, ərəb-fars dilləri millət-i İslamın iftixarı olduğu üçün onların təsiri bizim kəlamımızı müzəyyən edir. Millət-i İslamın fütuhatı bizi ərəb-fars münəvvərlərinə yaxınlaşdırmışdır. Rus şairi Lermontov Azərbaycan dilinə valeh olub, onu şərqin fransız dili adlandırmışdır cənab Zahir bəy. Fransızların məşhur ədibi Aleksandr Düma bizə qonaq gələndə Azərbaycan dilinin musiqisinə heyran olduğunu söyləyir dağalar. Fəqət biz özümüz hamıdan qabaq öz dilimizin qədir-qiymətini bilməliyik, cənab Zahir bəy.
Gözəl Azərbaycan şeir dilinin ərəb, fars sözləri ilə yüklənib xalq üçün anlaşılmaz bir hala salındığında elə mən də sizin kimi günahkaram, cənab şairlər. Nə qədər ki biz Puşkin, Şekspir, Dante kimi dünyada məşhur olan ədiblərin əsərlərini öz ana dilimizə tərcümə eləyib bədii dil təfəkkürümüzü zənginləşdirməmişik, bir o qədər də ərəb fars sözlərinin təsirindən qutara bilməyəcəyik. Ona görə də biz təhsil üçün Rusiya, Parisə öz ana dilini mükəmməl bilən istedadlı gənclər göndərməliyik, ağalar. Banu bəy, siz bu cavanları adi zəhmətkeş xalqın arasından seçib göndərin. Bəy xan balaları gedib orada eyş işrətlə məşğul olurlar. Təhsilini bitirib qaydanda vətən onlardan kubar yekəxanalığından başqa heç bir şey əks etmir. Doğrudur Mirzə, tamamilə doğrudur. Vaqifin təmiz Azərbaycan dilində yazdığı şeirləri oxuyanda insanın ruhu təzələnir. Elə bil dağların qoynundan qaynayıb çıxan bulaqların səsini eşidirsən. Şah İsmail Xətai də, Vaqif də sübut elədilər ki, xalqın başa düşə biləcəyi təmiz Azərbaycan dilində gözəl şeirinciləri yaratmaq mümkün dağlar. Elədir, elədir. Erməni ədibi Mirzə Yusif Vaqifin şeirlərini toplayıb Tiflisdə kitab halında nəşr etdirmişdir. Öz xalqına, öz dilinə sadiq sənətkar, bütün millətlər üçün əzizdir. Dil bizim milli varlığımızdır, ağalar. Mən Azərbaycan balalarının dünya ədiblərini öz gözəl doğma ana dilində oxuyacaqları günü görürəm. Nə qədər ki Azərbaycan xalqı yaşayır, Azərbaycan dili də yaşayacaq. Xoş gördük. Xoşunuz olsun, Banu bəy. Nə əcəb gəlmişsiniz? Banu bəy, sən bir ətək pul töküb, Şuşa əhlinin canını o şor sudan qutardın. Allah səni bizim üstümüzdən əski eləməsin, Banu bəy. Biz İlan Məliyən haramıdan gəlirik. Arazın iki ağızlığında olan o uçsuz bucaqsız mil düzünün bərəkətli torpaqları zəbanə çəkib yanır. Şah Sevən, Ağcabədi, Əfşar, Qarabulaq cəmat su dərdindən o torpaqları əkib becərə bilmir. Əgər Arazdan mil düzünə də bir arx çəkdirsən, bizim əlimizi çörəyə çatdırmış olarsan. Bağ bağçamızda dirlikdən zaddan əkib dolanarım. Oturaq olub ev eşiyi tikərik. Bağ bağ açsaları. O qaraçı yaşayışından əl çəkərik, yorulmuşuq. Mən o barədə fikirləşmişəm. Bir neçə gün bundan qabaq da mühəndis Əbdürrəhim Talıbzadə ilə arxın keçəcəyi yerləri nəzərdən keçirmək üçün mil düzünə getmişdik. Bu yaxınlarda işə başlanacaq. Arxayın gedə bilərsiniz. Ömrünüz uzun olsun. Allah səni bizim üstümüzdən əski eləməsin, Banu bəyim. Salamat qalın, Banu bəyim. Salamat olun. Xoş gəldiniz. Niçin sən bugün bizim qız məktəbinin açılışında iştirak eləməyib çıxıb getmirsən? Bircə görsəydin qala əhli necə sevinirdi. Elə bil toy bayramıdır. Özün düşün, Banu. Arvat o cür böyüklər görür. Xalq onu alqışlayır. Onun şəninə nəğmələr oxuyur. Ərsə kənarda dayanaraq boynunu büküb tamaşa edir. Xasay, mən hər bir yaxşı işimdə səni öz yanımda hiss eləyirəm, Xasay. Mən səninlə xoşbaxtım, Xasay. Elə bil ki, biz səninlə bir adamıq. Banu, biz nə qədər bir-birimizi istəsək də, ər ərdir, arvatsa arvat. Xasay. Səni başa düşürəm, Banu. Öz xalqını istəməyini, daima ona xidmət eləməyə can atmağını da qiymətləndirirəm. Lakin onu da gizlətmirəm ki, bütün bunlar mənim kişilik qürurumə toxunur.
Hər dəfə sənin işlərini gördükcə öz vətənim Dağıstanı xatırlayıram. İnan, bunun səbəbini soruşsan sənə izah edə bilmərəm. Hərdən mənə elə gəlir ki sən mənə məzəmmətlə baxıb soruşursan, sənin öz xalqından xəbərin varmı? Xasay, mən sənə deməyə söz tapmıram, Xasay. Banu, nə olursa olsun, sənin məhəbbətindən başqa heç nə haqqında düşünmək istəmirəm. Yox, istəmirəm. Əgər mən İndiyə qədər öz xalqımın taleyinə biganə qalmışamsa, deməli müqəssir özümə. Özüm! Heç kim yox, özüm! O özünü burada sanki məhbəsdə hiss eləyir. Banu bəy, Cənab-ı Mikhailov sizi görmək istəyir. Cənab Mikhailov. Bəli. De gəlsin. Baş. Xoş gördük, Banu bəyim. Xoş gəlmişsiniz, Cənab Mikhailov. Banu bəyim, mən sizin o gözəl atlarınızı gördüm. Onların yerişi, duruşu insanı heyran edir. O atlar da bizə bu qalalar kimi babalardan yadigardır, Cənab Zabit. O atları minən Azərbaycan oğullarının, öz vətənlərinin azadlığı uğrunda necə igidliklə vuruşduqları mənə məlumdur. O atları minəndə adam özünü azad hiss edir. Biz bilirik ki, azadlıq həmişə böyük Rus xalqının da müqəddəs amalı olmuşdur, Cənab Mikhailov. Banu bəyim, bu sözləri sizdən eşitdiyim üçün qarşınızda baş əyirəm. Sizin öz xalqınız üçün necə fədakarlıqlar göstərdiyiniz mənə bəllidir. İcazə verin sizə dərin hörmətimin nişanəsi olaraq bizim bu dünyadan çox tez köçmüş şairimiz Lermontovun təzə nəşr olunmuş kitabını cənabınıza təqdim edim. Oh, Lermontov bizim üçün də çox əzizdir. O Azərbaycanda olmuşdu. Bilirəm. Lermontov dünyada ən böyük saadət olan azadlığı tərənnüm etmişdir. Nə etməli, Banu bəyim? Mütləqiyyət üsul idarəsi ilk azadlıq fədailəri olan qəhrəman dekabristlər kimi Lermontovu da çox tez məhv etdi. Şair axırıncı sözünü demədən getdi. Həqiqəti söyləyən şairlərin taleyi həmişə acınacaqlı olub. Elədir. Siz də özünüzü satqınlardan gözləyin, Banu bəyim. Kimlərdir onlar, Cənab Zabit? Mən onların adlarını desəm, öz vəzifəmə xəyanət etmiş olaram, Banu bəyim. Ancaq onlar vardır. Onlar rəzil, qorxaq olduqları üçün açıq hərəkət etmirlər. Qulaqlara pıçıldayırlar. Bu lənətə gəlmiş zamanədə xeyrxah arzular, həqiqi sənət hər addımda xəyanətlə üz-üzə gəlir. Bu hər dövrdə belə olmuşdur, Cənab Zabit. Nəsiminin dərisini soydular. Qoca Vaqifin boynunu vurdular. Banu bəyim, mən sizin igid xalqınızın böyük gələcəyinə inanıram. Salamat qalın. Xoş gəldiniz. Mən nə günahın sahibiyəm ki, özümü müdafiə eləyim. Hansı satqından özümü qoruyum? Yenə yarəb nə qəmgindir mənim bu şad olan könlüm. Rumuzi eşqdən agah olub ustad olan könlüm. Nə vaxta qədər bu xalq kədərli mahnılar oxuyacaq ilahi? Nə oldun sevinci, bəxtiyarlığı? Yara olub məhv nəzarə. Binahını bu dərdimi yoxdur bu halətdə. Edib sinə bu halətdə. Tutubdur könlümü mühnət bu firqətdə. Bu firqətdə. Nə üçün əhvalımı bilməz o mahi mehriban ya Rəbbi. Nədən heç dadıma yetməz bu müddətdə. Bu müddətdə.
əlbəttə. Nədəndir çöllərə? Gözümdə intizarım var, dilimdə istirabım var. Rəqiblər yar, mənə xiyar bu qəflətdə. Bu qəflətdə. Bəxtim kimi qarə, gəzər məcnun təkarə. Mənim naşad olan çöllər. Ağa, Dağıstandan qonaqlar gəlib. Hardan? Dağıstandan. Nə durmusan? Çağır! Usta. Hoş gördük, əmi. Təşrif buyurduğunuzu bilsəydim, qabağınıza gələrdim, əmi. Tapşır, mənim müridlərimə yaxşı hörmət eləsinlər. Narahat olmayın, əmi. Nə lazımsa eləyəcəklər. Yolda bizə dedilər ki, xan qızı Xurşidi Banu Mildüzünə səyahətə çıxıb. Bəli, əmi. Xurşid Banu Arazdan Mildüzünə arx çəkdirmək istəyir. Ooo, maraqlıdır, çox maraqlıdır. Yaxşı, bəs sən nə əcəb xanımı müşahidə etməmsən? Mən özüm getmək istəmədim, əmi. Özün getmək istəmədin? Bəli. Qorxmadın mı? Qorxmadın mı bu xan qızının kifinə toxunsun? Əmi... Çox qəzəblisiz, əmi. Bir arvaddan ötəri ata-baba yurdunu atıb qaçan oğla qarşı mən nə cür olmalıyam? Mən 10 il səni Peterburqda bunun üçün mü oxutdum? Sən oradan qaydanda Dağıstanlılar Allaha dua edirdilər ki, onların da elmli, ağıllı adamları yetişir. Onlar sənə ümid bağlayırdılar. Canşinin idarəsində sənin kimi adamlar olduğuna sevinirdilər. Onlar səninlə fəxr edirdi. Sən isə qaçıb soquldun sehirkar bir şiyə arvadının tumanına. Əmi, Xurşud bana Allahın buyurub. Peyğəmbərin verdiyi qanunla mənim halal zövcəmdir. Mən sizdən rica edirəm, əmi. Onun haqqında nalayıq kəlamlara yol verməyəsiz. Mən 90 yaşlı qoca 4 gün at sürüb Dağıstandan bura gəlməmişəm ki, xan qızı barədə səninlə söz güləşdirim. Üzüm bilirsən ki, məndən sonra müqəddəs yurdumuzda bir baş papağlı varsa, o da sən olacaqsan. Sən də böyük əcdadımızın çırağını söndürüb düşmənlərimizi sevindirmə! Ulu babalarımızın ruhundan utan. Qayıt. Qayıt vətənə. Mən gedirəm namaza. Özüm də səhərə qədər sənin qərarını gözləyirəm. Səhər qaydasıyam Dağıstana. Mən uşaq olanda ata-babalarımızın qəhrəmanlıqları ilə fəxr edərdim. Tez böyüyüb əlimə tüfəng almaq istəyirdim ki, mən də onlar kimi Dağıstanın azadlığı uğrunda vuruşum. Vuruşum. Bəs necə oldu? Necə oldu ki, soranlar bu müqəddəs his məndən uzaqlaşdı? Necə oldu ki, Dağıstandan uzaq olan bir qadın məni əsir elədi? Arz,
Vəssal. Qasay, niyə belə heyecanlısan? Əmin böyük knyaz məni aparmağa gəlib. Aparmağa? Əmim istəyir mən həmişəlik qaydım Dağıstana. Həmişəlik? Bəli, bana. Həmişəlik. Bəs sən özün nə fikirləşirsən, Qasay? Mən heç bir qərara gələ bilmirəm. Nə qədər də olsa, siz kişilər, biz qadınlardan güclüsünüz. Xahiş edirəm, neynəmək lazım olduğunu özün deyəsən. Banu, əmimin yaşı 90-ı keçib. Ondan sonra ata-baba yurdumuzda birbaşı papaqlı mən qalıram. Əgər mən də oranı tərk eləyib xaraba qoysam, düşmənlərim sevinəcək. Dostlarsa mənə yaramaz, nankör bir oğul kimi lənət yağdıracaq. Onsuz da həm vətənlərimin qarşısında günahkaram, Banu. Mən sənin həm vətənlərinin lənətlərinə məruz qalmağına dözmərəm, Xasay. Banu, mən bilirdim. Bilirdim ki, sən dünyanın ən alicənab qadınısan. Banu, gedək mənimlə, Banu. Yox. Gedək. İndiyəcən Qarabağda yaşamışıq. Qoy bundan sonraki həyatımız Dağıstanda keçsin, gedək. Yox, Qasay. Yox. Öl desən ölərəm. Bu faciəli xalqımı atıb getmərəm. Sənin də öz şəxsi həyatın var. Yox. Gedək mənimlə. Yox. Qasay, bu medalyonun içində bizim evladlarımızın, Xanbikə ilə Mehdiqulunun əksi var. Apar özünlə. Allah səni həm vətənlərinlə xoşbaxt eləsin, Qasay. Nəsə get. Banu! Get, Qasay, get! Bizim birlikdə keçirdiyimiz günlərin xatirələri mənim üçün o qədər əzizdir ki, indən sonra ömrümə 10 ömür də yalansa, yenə də onlar məni yaşatmağa kifayət edər. Banu! Get, Qasay! Get! Gəmgindir mənim bu şad olan gönlüm. Rimozi eşqdən agah olub ustad olan gönlüm. Baxın bu natəvan zarə, günü bəxtim kimi qarə, edibdir sinəsin parə, mənim naşad olan gönlüm. Elə bil, məni dəmir məngənə arasına qoyub sıxırlar.